Azad, bax bizdən məktəbə yaxın, avtobus dayanacağına yaxın, ucuz qiymətə, 2 dənə ev istəyənlər həqiqətən ekran başına yaxın əyləşin. Bax göz qapılarını da açmışam. Həyətinə 2 dənə rahat maşın daxil olur. Azad, gəl bunu da çək. Burada evlər çox idi, əziz izləyicilərimiz. Satıldı, ikisi qalıb, 2 dənə qalıb. Qiymətimiz də çox münasibdir. Özü də My House izləyicilərinə gözəl endirim olunacaq. Evimiz 2 sotun içində 3 otaqdır. Yerləşir harda? Maşdağı qəsəbəsi, Savalan yaşayış massivi, məktəbə və avtobus dayanacağına yaxın. Qapısına heç demək olar asfalt da, əziz izləyicilərimiz. Çox keyfiyyətlə kəməri bünövrəsi betonla olan, özü də ki kəməri bütün pirqarotkalar, orta pirqarotkalar var. Onların da üstü kəmərdir. Qoşadaşla tikilən evdir. Bütün zirzəmisini gir gez. Çardağına çıxışı var oradan. Evlərin tikintisinə söhbət yoxdur. Özü də ki həm evin, həm torpağın kupçası iləndir. Əlində pulu az olanlar da ekran başına. Bax, dəhlizimiz, əziz izləyicilərimiz, evimizin otaqları eynidir. O birisi evlə bu evin. Burada bir neçə dənə idi, hamısı satıldı. Allah alana da, satana da xeyir versin. Bura bizim mətbəx otağımız, özü geniş mətbəx otağıdır. Bizi ilə mənə zəng elədilər ki, məktəbə yaxın olsun ev, nə bilim olsun, bu olsun. Həqiqətən çox gözəl təklifdir. Bu təklifi əldən buraxmayın. Qonaq otağı TV stendinə kimi var, əziz izləyicilərimiz. Gəl buranın yataq otaqlarını çək. Otaqlarımızın pəncərəsi divara söykənməyib, tam işıqlı. Çox keyfiyyətli evdir, əziz izləyicilərimiz. Gəlib evə baxanda mütəxəssislə, usta ilə gəlin, baxın, görün keyfiyyəti necədir. Yəni tikinti söhbət yoxdur. Buradakı hamam otağımızdır. İsti döşəmə ilə, asma tavanla da özdə. Start qiymətimiz 85 min manatdır, əziz izləyicilərimiz. 85 min manatdan My House izləyicilərinə gözəl endirim olunacaq. Mən gözəl deyəndə, yəni endirim həqiqətən gələn müştərilər bilir ki, bizdən ev alan müştərilər bilir ki, mən gözəl sözünü, yaxşı endirim sözünü işlədəndə gəlirlər, yaxşı endirimdə inşallah edirik onlar üçün. Səhifədə nömrəmiz qeyd olunub, əlaqə saxlayın, tez satılacaq. Həqiqətən bir neçə gün içində burada evlər satıldı. Sağ olun, bu günə bu qədər.